44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məğlub etdi. Bu 44 günün hər günü bizim şanlı tarihimizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu ki, bu işğala son qoyulsun, tarixi ədalət zəfər çalsın və buna nail olduq. Cəmi 44 gün ərzində Ermənistan ordusu məhv edildi, hərbi texnikası məhv edildi, canlı qüvvəsi məhv edildi və Azərbaycan öz gücünü göstərdi, öz qüdrətini göstərdi.